Salam, hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə bir dənə əla 5 otağlı, 2 mərtəbəli həyət evi çəkib təqdim edirəm. Evimiz Gəncə şəhər masazır qəsəbəsində Ələqə Vahid abidəsindən yaxın. Bax, biri bir gözəl evdir. 10 daş küçədən keçib bu dond həyətidir. Həyətdə rahat 2 ilə maşın keçir. Tam qoşa daşdır ara mərtəbəsiz beton monolit. Bax bu 1-ci mərtəbəsi də beton monolitdir. Yəni 2 dənə beton monolitdir. Məssi göstərirəm. Bu zirzəmpistik beton monolitdir. İndi 2 dənə beton monolitdir. Üstündən quruqovoy beton kəmər, bizdəki gördüyünüz kimi divarçı xüsusi qabançıq daşlarla belə döşənib. Onda şkursudur qeyd etdiyim kimi beş otaqdan ibarət, indir havalı yerdədir. Demişdi də nə? əsir əlaməti yoxdur. Daxil olaq evimizin içinə. Bax, belə bir gözəl evdir. Bütün mətlax hissələri hamısı istipoldan ibarət. Evimizin ikinci mərtəbəsində olan qonaq otağıdır. Və burada silist edir, arxası işıqlıdır. Hə Gecə vaxtı effekti daha gözəl olur. Gördüz kimi həyətidir. Tam təmir. Qum bistirlər çəkilib. Burda evi iri bir mətbəxi var. Belə bir mətbəx. Burda bir də otaqda balaca faldır. Qəd etdim ki, 5 otaqdan ibarət. Yəni yaşlı da məlum bizim yuxarı qalxa bilmir. Burda necə deyirlər, yatı dildə sərcici. 1-ci mərtəbədə olan hamamla ayaq yoxudur. Bunlar hamısı qara mərmərdəndir. Gördüyünüz kimi qaha ikinci məktəbiyə İki otaq aşağıda, üç otaq da ki, burada məhsulları təqdim edirəm. Bizim dəhliz. Burada birinci otaq. Evimizin ikinci otağıdır. təmirli söz ola bilməz. ikinci mətbəxdir o bu hamamla, ayək yolu və bu da ki sonuncu otaqdır. Bir də padarəmə göstərəm sizə. Və bu da duz göldü. Yeni saray, Şarlah sarayıdır bu bura. Qurtuluş. Yəni yerində söz yoxdur, gündür ərazidir. Qiymət 120.000 manat, sənəd kupca. Yəni kimsəsə ipoteka ilə bu evi ala bilər. Vizualizə etdiyinizə təşəkkürlər. Kanalıma abunə olun, bir daha çıxıb ki, satışa çıxan biri gözəl evlərinə ilk taşx olan siz olasınız. Herevi bugde Sau!